Hər kəsə salam. Bu videomuzda sizlərə hər hansı bir pul qazandıran saytı göstərməyəcəm. E, Videom üzərində özüm sizə pul verirəm. Yəni belə deyim, mən saytlardan pulumu çıxarıram indi. Belə deyim, müxtəlif saytlardan təxminən bizim pulla 5 manat, 6 manat pul çıxarıram. E, yəni düşündüm ki, elə bu çıxardığım pulu da sizə verim. İndi gəl mən pulları çıxarım bir-bir. Yəni tronlara çıxarım, çevirəm dollara. Onsuz da bunları sizə verəsəm. Yəni sizin belə deyək, burdan bir əziyyət çəkməyinizə ehtiyac yoxdur. Mən özüm sizə pulu göndərəm. Yəni bunun üçün bir dənə şərt var. İndi onlara deyəsəm. E düşündüm ki təxminən 1 ay yarımdır. Sizə hər hansısa bir, yəni pul qazandıran bir şey göstərmirəm. Elə yəni ona görə, yəni həm sizə bir xeyir etmiş olum, həm də ki, belə deyim, bizim Telegram qrupu yəni olduqca aktivdir. Yəni orada katılın deyə. E baxın, deməli burdan mən toplam hardasa gündəlik 40-45 dənə Tron çıxarıram. Bununla qarşılığa bizim pulu dedim kimi eləyir hardasa e, 5 man, 6 man kimi bir şey. E bunu da sizə verirəm. Bir də nə şərt var. Yəni şərt nədir? Gəlin e, bizim Telegram qrupumuza Ə siz bu videonu izləyən zaman, yəni sabahlarım saat 1-də. Yəni indi elə bunu izləyin, gəlin bizim qrupumuza. E, Həmen qrupda bir dənə anket qoyuram. Yəni hər hansı bir fərqli bir anket, yəni fərqi yox, nə olursa olsun. E, məsələn, deyirəm ki, istifadə etdiyiniz telefonun markası, nə bilim Samsung yoxsa iPhone. Yəni fərqi yoxdur. E, bu ankette iştirak edənlərin arasından bir nəfəs seçib, yəni bunu verərəm. Belə yəni random seçərəm. Laptopunda ekran qeyd edib paylaşaram ki, yəni, random seçilmiş bir şəxsdir. Yəni bu Yəni sor deyirsiz ki, öz adamınızdır falan buna veririz, belə eləni 5-6 marta görə sizə aldadası deyələm mən. Dədim ki, bu videonu izləyin. Elə izləyəndən sonra gəlin bizim qrupumuza, orada da anketdə məsələn hər hansı bir şeyə səs verin, nə bilim. Fərqi yoxdur. Lap bir də anket qoyuram ki, ən sevdiyiniz meyvə, nə bilim alma, armud belə şeylər. Fərqi yoxdur. Bir də nə səs verin ki, ankettə belə deyim, sizin adınızı görsənsin. Eləni həmin adamların arasından da birini seçib tronlara göndərirəm ona. Yəni fərqi yoxdur. Lap istəsə tronların əvəzinə, yəni pulmu da verərəm. Yəni pul da verərəm. Nə qədər eldirsə kartına ödəniş edirəm. Bir-bir mən burdan pulları çıxarım. Dədim ki, yəni sizdən heç bir istəyim yoxdursa, zəhmət dedim ki, çoxdandır belə video çəkmirdim. Yəni sizə bir xeyir verəm və yəni düz də əslində o da hər gün sizə pul qazandıran video göstərərəm. Yəni elə məncə ən böyük xeyir budur. Amma yəni düşündüm ki, belə bir şey edəyim. Çünki bəzən arasında elə insanlar var ki, yəni belə deyim, mən göstərdiyim saytlara yatırım elə bilmirlər. Ona görə bunları Yəni ən azından bir 40 dənə tron yatırım edirəm kim qazansa. E, hər hansısa bir sayta qoyar, gündəlik 1,5, 2 dənə belə tron çıxara bilər həmin saytdan. E, video çəkirəm deyə, yəni həm də buradan pul çıxarram videoya, bəlkə də sözləri qarışdırdım, yəni çox danışa bilmirəm. Nəsə iş görəndə ümumiyyətlə danışa bilmirəm. Bir də hamısını çıxarım sonra rahat. Yəni deyim nə eləmək lazımdır. Deməli buradan da 1.25 çıxaraq 1.25 yazdım. Və burdandakı adresimi seçdim. Ə, e, hə, yox. Burdan mən bir dəfə çıxarış eləmişəm bu gün. Ona görə yəqin ki, vermir. Bir dəqiqə yenidən yani, yoxlayım bunu. Hə, indi verdi. Axırıncı saytdakı budur. Burada baxım görüm pul var. Məncə burada heç yoxdur deyib, bura boş-boşuna gəldimmən. Bir də yeniləyim bura. Giriş eləyim. Ə, e, təxminən anketimiz davam edir hardasa bir 10 dəqiqə kimi. Ə, e, 10 dəqiqə yoxlap, bir 15 dəqiqə qoyuram. Elə yəni video bitən anından 15 dəqiqə sonra. Yəni anket aktiv olmalıdır. Qatlarsınız, belə deyim, təxminən bir 100-150 nəfər qatlar yəqin ki. Həmin anketdən ilə sizin yanında məsələn ekran qayıdı alaram, yəni göstərirəm ki, bəs bu insanlar, yəni bu insan daha doğrusu insanlar yox. Yəni random birini seçərəm, deyirəm ki, bəs bu, yəni bu qədər coin qazandı. Yəni baxın, aldığım ödənişlər burada görsənir. Məsələn 33 7, nə bilim 21. Yəni hər gün mən bu mining saytlarından pulumu çıxardım. Yəni sonra deməyin ki, mənə bunlar niyə paylaşırsan? Çünki məsələn, bəziləriniz xoşlamırsınız bunu ee deyirsiz ki, bəs yaxşı mən bununla yatırım elə bilmirəm, tronum yoxdur. Yəni nə edirəm mən bu yatırım saytlarını? Amma yəni aranızda elə insanlar var ki, bunlara xoşlayır. Yəni yatırım eləmək istəyirlər. Yəni məndə şansınız yoxluğu yox. Məsələn, baxın, mənim burada ee promotion account da ee 346 da tron var. Yəni bunu da çarix eləmək olar. Amma hələ ki bu qalsın, bunu da sonra aranızda birinə verərəm. Yəni belə məncə e, başa düşə bildiniz? İndisə bir şey deyim, məsələn, hər hansı bir veb saytına gətirim eləmək istəyirsinizsə, bunlardan birinə də deyək ki, yəni fərqi yoxdur. Məsələn, sizə belə 5 manatlıq, 10 manatlıq tron lazımdırsa, mənə yazın, kömək edəyim. Yəni məsələn, belə deyim, bəzən insanları aldaddılar. Yəni kimsəyə aldanmayın. Deyin, gəlin mənə deyin, kömək edəyim sizə, çünki Gəaltə hə, də Kəbəsmən falan kəsə 50 manat göndərdi, mənə tron göndərmədi, aldatdı məni. Yəni belə şey istəmirsinizsə, yəni köməkliklə istəsəm, bizim Telegram qrupumuza katılın, yəni orada məlumat verim sizə. E, yəni qrupa yazın, mənə yazmayın. Qrupda siz adminlər yönləndirsin mənə. Eee və yaxud yenə yəni, məsələn sizdə hər hansı bir coin varsa, Tron, nə bilim BNB, Nimik, Bitcoin fərqi yoxdur, hər hansı bir coin. Yenə yəni, 5 manat, 10 manat dəyərindədirsə, elə göndərəsiz mənə, bunun qarşılığını sizin kartınıza manat kimi ödəyirəm. Yəni bunu da kömətləyirəm. Eee başqa yenə nəyini yəni, yəni, bilmirəm. Burada bir dəqiqə, məndə e, yox, həmin saytı göstərməmişdim. Onda qalsın. Yəni dedim ki, bəs bu Litecoin-i falan qazandığım sayt var idi, bunu da paylaşaram. Yəni bir də nə klik başına bizə bu qədər Litecoin verir. Eee, bunu da hələ ki araşdırıram, çünki məsələn, 2 dəfə mənə verir, dayandı. Amma yəni fərqli hesablarla yoxlayıram, görən versə sizə də göstərərəm. Yəni versə, əslində düşünün, yəni gün ərzində bir e, hardasa 10 dəfə eləsaz, 2 manata yaxın pul eləyir. Yəni dayım pul versə, o saytı da paylaşaram. Yəni belə saytlar çoxdur, amma yəni, yatırımla yatırmısınız, hər birini göstərərəm sizə. Bundan başqa nə edə bilərəm sizə? Onu da baxım görüm. Eee, başqa deməncə deməyə bir şey qalmadı. Yəni əslində bu video üzərində baxın, mən bunu göstərməlidim sizə. Bombatı. Eee, burdan biz belə deyim, asan yoldan pul qazana bilərik. Baxın, mən giriş eləyim. Amma elə yəni, məndə bir bölmə var, açılmadı deyə. Bunu göstərə bilmərəm indi sizə. Eee, belə deyim, qıbı da göstərim yenə də. Ola bilər ki, bəkədə görüb istifadə etmək istəyirsiniz. Yəni açılsın. Bəlkə də yəni sizdə açılar həmin bölmə. Yəni məndə biraz problemli oldu, ona görə yenə yəni bunu göstərə bilmirəm indisə. Baxın, nə mə bunu yükləyirsiz? Bunun saytda var. Onu qoşursuz bura. Yəni bunun belə deyim. Burda olan Volot adresini qoşursuz sayta. Daha sonra bilə görə sayt açılsın bunu. E, və hesabı qoşursuz bura, buradan daha sonra yenə yəni, belə deyim. Yəni pul qazanmağın yolları çoxdur. Demək, məsələn bu oyunları yüklə, məsələn burada bir bir həftə giriş elə, nə bilm, 10 gün qeydiyyat ol. Yəni qeydiyyat olandan sonra 10 gün giriş eləyəm, belə demək istəyirəm. Ondan sonra sənə müxtəlif coinləri verim. Baxın, burdan bizə e, iOS coinləri verir. Bu coin dəki dəyərlidir bir coindir. Deməli bura mən e, join now deyirəm və burada confirm deyərək hesabımı təsdiqləyirəm. E, Təxminən 3 gündən bir ödənişlər olur. Nə qədər qazansaz, onun qarşılığında coin kimi verirlər. Baxın, ya, pul qazanmağın birinci yolu. Deməli sandaq açıram burada və mən nə qədər coin verdi? bir dəqiqə. Təxminən 5 saata yaxın verir, çünki məndə bu dəqiqə toplam e, 469 dana coin var. Baxın, bunu da qarşılığı ilə edir hardasa 1 sent kimi bir şey. Yəni hələ 1 dəqiqə 1 sent belə qazanmaq olur. Das dedim ki, baxın, bu oyunların hər birindən e, fərqli miqdarda iOS coin qazanmaq olur. Bir də nə bölmə var burada. E, belə deyim, telefonla müəyyən tapşırıqları yerinə yetirib coin qazana bilərsiz. Amma yəni, həmin yer məndə açılmır. Elə məndə bir də bunlar deyir, bunları yüklə əlbəttə qeyd et ol. 3 gün giriş edənə məbləb burda 20-ci səviyyə çat, bu qədər coin verim sənə. Bunların hər birinə baxa bilərsiz burada. Dədim ki, 3 gündən birdə bizim ödənişimizə verirlər. Yəni pul qazanmağın yolları budur bu saytdan. Eee ondan da başqa mənə deməyə bir şey qalmadı. Yəni əsas önəmli olan, yəni burdan çıxarış şey, elədik, dedim ki, baxın mən Trust Wallet-a bunları toplayıram. Yəni hər gün belə pul çıxarıram burdan. İndi bu günün də qazancını verirəm sizlərə aranızdan birinə. Gələrsiniz Telegram qrupumuza, baxın yəni bura. Ə e, burda bizim qrupumuzda. Bir də nə anket qoyuram. Yəni siz də qatla bilərsiniz bura. Yəni qrupumuzda maraqlı söhbətlər gedir. Belə deyim, pul qazandıran saytların və ya örtüklərin məsləhətini veririk. Təxminən 3000-ə yaxın, 3000-ə yaxın deymiş. <laughs> 2000-dən çox bir adam var. 2200-ə yaxın. Yəni bu qədər insanın belə deyim, gün ərzində elə 50-dən 60-dən sayt gələ fərqli. Hər birini yoxlaya bilərsiniz siz e, də. Ə anketə də qatlarsınız. Yəni ordan araşdırma bilisəsə, pədmanlı verərəm. Əla, e, paşcan sualınız varsa yenidən e video ora belməsinə yazırsınız. Yəni oradan baxaram. Nə səbəb çətimli olsa, yenə yəni köməkli eləməyə çalışaram sizə. Deyim ki, yəni katılın Telegram qrupuna. Burada anketdən aranızdan birini seçisəm ödəniş eləyim.